Salam aziz dostlar, hörmətli poeziya, şiir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, aziz, hörmətli və çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağıoğlu Tağıyevin YouTube'da İlqar Unuslu kanalında xoş gördük sizləri. Aziz dostlar, bu sizlərlə kanalımızda 1588-ci görüşümüzdür. Bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq, zamanımızə, dövrümüzə uyğun, fəlsəfi məzmunlu şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Əgər təqdim etdiyim bu şeirlərin sizlərə faydası toxunursa, demək hələ ki, yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə də sizlərə maraqlı bir şeir təqdim etməyə çalışacağım. Ümid edirəm ki, bu şeiri də bəyənəcəksiniz. Sizlərə təqdim etmək istədiyim şeir belə adlanır. Bu dünya. Şairdir, mən bu yaşa çatıb, indi anladım, tamamilə hədərmiş bu dünya. Nə sevinə bildim, nə güldü üzüm, başdan başa kədərmiş bu dünya. Min illərlə dövr edərək dursa da, bəzən toy düyünlü büsat qursa da, hərdən şirinliyi ürək vursa da, aqibətdə zəhərmiş bu dünya. Dünya məndən daha nəyi almadı, nə vermişdi aldı, heç nə qalmadı. Cismim azad oldu, ruhum olmadı, azadlığa səpərmiş bu dünya. Qəlbim elə sınıb, sağalmır yaram, heç bu dünya ilə düzəlmir alam. Elə bildim dünya bilir mən varam, sən demə, sən demədiyi xəbərmiş bu dünya. Elə bildim dünya bilir mən varam, sən demə, bir xəbərmiş bu dünya, bir xəbərmiş bu dünya. Şair deyir, itirmisən dostu, yarı, şəhri yarı, bəxti yarı, gəl qarı saxla barı, əcəl zəngi çalan dünya, yalan dünya, yalan dünya. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm əziz dostlar. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahatlar diləyi ilə sağ salama, xoşça qalın.